Əvvəlcə tədbir iştirakçıları ümummilli lider Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzdüb ruhuna öz ehtiramlarını bildiriblər. Daha sonra Heydər Əliyev mərkəzi ilə tanışlıq oldu. Mərkəz haqqında qonaqlara ətraflı məlumat verildi. Tədbirdə Sumqayıt şəhərində yaşayan müxtəlif millətləri təmsil edən, ailələrin həyat tərzini və milli adət-ənənələrini əks etdirən fotolardan ibarət sərgiyə baxış keçirildi. Qeyd edək ki, Sumqayıt şəhər Heydər Əliyev mərkəzində keçirilən 15 may beynəlxalq ailə gününə həsr olunmuş tədbirdə əvvəlcədən müəyyən edilmiş 4 mövzu üzrə müzakirələr aparıldı. Qeyd edək ki, Azərbaycan Respublikasının dövlət siyasətinin prioritet istiqamətlərindən birini də ailə siyasəti təşkil edir. Ailə qadın uşaq problemləri üzrə dövlət komitəsi tərəfindən ailə siyasətinin dəstəklənməsi istiqamətində mütəmadi olaraq müxtəlif tədbirlər icra edilir. Bu istiqamətdə 2008-ci ildən etibarən hər il may ayında komitə tərəfindən beynəlxalq ailə günü münasibəti ilə tədbirlər həyata keçirilir. Minilliyin əsas tendensiyaları ailə və ənənələrin qorunması, cəmiyyətin diqqətinin ailə məsələlərinə yönəldilməsi, milli mənəvi dəyərlərimizin, eləcə də ailə dəyərlərimizin təbliğidir. Aksanla davam edən tədbirdə aidiyyatı dövlət qurumlarının beynəlxalq təşkilatlarının nümayəndələri, elm və mədəniyyət xadimləri, görkəmli ziyalılar, eləcə də ictimaiyyət nümayəndələri iştirak etdi. Tədbirdə dövlət ailə siyasətini əks etdirən film nümayiş olundu. Tədbiri giriş sözü ilə açan Sumqayıt şəhər İcra Hakimiyyəti başçısı Zakir Fərəcov beynəlxalq ailə günü münasibəti ilə qonaqları təbrik etdi. Şəhər rəhbəri bildirdi ki, Azərbaycanda ailə bütün zamanlarda cəmiyyətimizin ən müqəddəs təməl daşı hesab olunub. Ulu öndər Heydər Əliyev Azərbaycan ailəsi və onun problemlərini həmişə diqqətdə saxlayırdı. Bu münasibət indi də dövlət başçımız İlham Əliyev tərəfindən həssaslıqla davam etdirilir. Dövlət ailə siyasəti Prezident İlham Əliyevin imzaladığı fərman və sərəncamlarda bir sıra dövlət proqramlarında özünün uğurlu inkişafını tapıb. Daha sonra çıxış edən Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Hicran Hüseynova bugünün ölkəmizdə də qeyd olunmasının əhəmiyyətindən danışıb. Bildirib ki, ailə məsələsini hər zaman diqqətdə saxlayan ulu öndərimiz Heydər Əliyev cəmiyyətdə qadınların rolunun artırılması, ölkəmizdə gender bərabərliyinin təmin olunması, ailə problemlərinin həlli istiqamətində də böyük işlər görüb. Milli Televiziya və Radio Şurası sədrinin Mavini Sona Vəliyeva çıxış edərək bildirdi ki, ölkəmizin bütün sahələrdə əldə edilən uğurlar Ailə İnstitutunun inkişafında da öz təsdiqini tapır. Ölkənin birinci vitse prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın ailə, qadın və uşaq məsələlərinə bu sahədə aktual problemlərə həssas münasibəti bunu bir daha təsdiq edir. Mehriban Əliyevanın təşəbbüsü ilə Heydər Əliyev Fondunun həyata keçirdiyi nəhəng proqram və layihələr ailələr üçün sözün əsl mənasında böyük dayaqdır. Onun uşaqlara xüsusi qayğısı ailələrin problemlərinə diqqəti həmin geniş miqyaslı çoxsaylı tədbirlərdə özünü göstərir. BMT-nin Azərbaycandakı rezident əlaqələndiricisi və BMT İnkişaf Proqramının rezident nümayəndəsi Qulam İsaqzayi, Dini Qurumlarla İş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı, Azərbaycan Respublikası Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri İnam Kərimov və Azərbaycan Respublikası Müəllif Hüquqları Agentliyinin sədri Kamran İmanov ailə bayramı münasibəti ilə tədbir iştirakçılarını təbrik edərək milli mənəvi ailə dəyərlərindən bu dəyərlərə yüksək qiymət verilməsinə söhbət açdılar. Çıxışlardan sonra gənclərin nikah mərasimi keçirildi. Elə isə Azərbaycan Respublikasının Ailə Qadın və Cinayət Məhkəməsinin eyni zamanda sizin Konfransda gənc ailələrə şəhər icra hakimiyyəti və dini qurumlarla iş üzrə dövlət komitəsi adından hədiyyələr təqdim olundu.
çıxış edən şəhid ailəsi Sovet Şükürov gənc ailələrə öz xeyir dualarını verdi. Bundan başqa kütləvi informasiya vasitələri nümayəndələri və bu ilki ali məktəblərə qəbul imtihanında 700 bal toplayan tələbə mükafatlandırıldı. Gülü Əliquliyeva, Elbrus İsmailov, Dünya TV.